Hörmətli izləyicilər, Bağat Avto Soda kanalını abunəçilər. Bu gün 23 may 2024-cü il, Xuda xalasa sodamız Gentra mexanika korobka oldu. 2020-ci ildə işləb çıxarılan barter hesabında soda oldu Xuda xalasa. Maşınımız 2020-ci ildə işləb çıxarılan mexanika korobka, kraskası, radnoy, metan qazları var. Təyyar avtomobilimizni naqd pul oldu bu indi. 137 milyon soma Bağat Centra verdik ağamıza. Təbrikliyimiz ağa, yaxşı günlərə, toylara buyursun. Minin İlahim. İlahim ağa bir gəlikdə. Maladəs ağa, sizəm təbrikliyimiz, yaxşı günlərə buyursun. Minin ağa. Gəlin ilə həmmiyyət təvsiyyətə mən. Baxala, normal ne məkə? Maladəs ağa, təbrikliyimiz, yaxşı günlərə minin. Təbrikliyimiz ağa. Dostlar, küzətçiləyiz mümkün. Barter xısabında alınan maşınımız 2014-cü ildə işləb çıxarılan Cobalt avtomat korobka oldu. Maşınımız Probek 177 min probek tuttu. Salon kısmına küzətçiləyiz mümkün. Metan qazları var. Təyyar avtomobilimiz balonlara yəni ideal səsənə dürtdü. Naxt pula 104 milyon soma xısablab alındı. 105 milyon bu səbər elədi xuda xalasa. Pəstə nömirlərimiz qaldıram. Şu rəqəmlərə çıxıb xuda xalasa kobultumuzda xərit qılışlarınız mümkün əziz yurttaşlar. Bağat avta sodağa gəsəniz də hər xil türdəyik avtomobillarımız var. Narxlarından zor çıran narxda xərit qılasılar. Dostlar, video ölkümüzü kengirək tarxalış üçün bir-bir like, abunə bu qoyuşunuzu iltimas qıb sorumuz. Rəhmət.